Salam əziz dostlar, gözəl insanlar, hər birinizi salamların ən gözəlliyi ilə salamlayıram. Rəbbim gününüzü, ömrünüzü xeyirli, bərəkətli yaşayanlardan və yaşadanlardan eləsin. Dostlar, deməli İslamda nəyin olup olmadığını deyəndə bəzən konkret olaraq soruşulan məsellərə İslamda yoxdur cavabını verirəm. Deyirəm ki, bəli, bu məsələ İslamda yoxdur. Bəzilərdə bunu əsas alaraq o yoxdur, bu yoxdur deyirsən. Bəs nə var? haqlı olaraq məsələn irad bildirirlər. Gəlin bir-bir deyim. Məsələn deyirəm ki, Quranda müvəqqəti nikah, yəni siqğə yoxdur. Bəs nə var? Var olan nikahdır. Deyirəm ki, İslamda ölüyə Quran oxumaq yoxdur. Bəs nə var? Var olan Quranın dirlər üçün naviqator, bələdçi, yol göstərən olmasıdır. Mən deyirəm ki, İslamda sehr, cadu, ekstra seslik, cadu açanlıq vəsair yoxdur. Bəs nə var? Var olan Allaha güvəndir. Dirəm ki, İslamda seyyidlik yoxdur. Bəs nə var? Var olan Allahın yanında yeganə üstünlüyün Allahın buyruqlarına qarşı məsuliyyətli olmaqdır, yəni təqvalı olmaqdır. Bunların sayını artırmaq olar. Əfəssuslar olsun ki, ölkəmizdə qadağan olan, İslamda yoxdur adlı kitabımda olmayanları deyərək nələrin olduğunu da bir-bir qeyd eləmişəm. İndi də Quranda peyğəmbər sözünün olmadığını deyirəm və altından da xətt çəkirəm. Yenə yəni, etiraz gələcək ki, "Bəs nə var? Var olan Nəbi və Rəsul sözüdür. Bəs bunlar nə deməkdir?" İndi mən istəyirəm ki, burada bu video söhbətimizdə bu haqqda ətraflı danışaq. Məfhumattan və xurafatlardan bezmisinizsə, Elşad Mirinin YouTube kanalına abunə olun və paylaşın. Bu barədə istəyirəm ki, öz fikirlərimi sizinlə bölüşüm. Deməli, dostlar, gözəl insanlar Baxın, Quran tərcümələrində təəssüflər olsun ki, həm nəbi sözünə, həm də rəsul sözünə fars dilində bir söz olan peyğəmbər mənasını veriblər. Halbuki Allah Quranda bunlardan sinonim kimi istifadə eləmir. Hər iki söz bir-birindən fərqlidir. Nəbi sözü xəbər alan şəxs deməkdir. Ayələrin vəhyi edildiği şəxs mənasından gəlir. Rəsul sözü isə göndərilən sözdür sözün göndəriltdiyi şəxsdir. Qıs olarak bir də deyim ki, nəbi üçün xəbər alan, vəhy alan, rəsul üçün də xəbər gətirən və ya gətirilən xəbərdir mesajda. Dostlar, bu məsələnin daha yaxşı başa düşülməsi üçün misallarla istəyirəm mövzunu daha geniş izah edeyim. Çünki bu məsələ əslində çox-çox vacib məsələdir. Məsələn mən oxuduğum mədrəsədə, sonra İlahiyat kollecində, sonra İlahiyat fakültəsində, dinşünaslıq magistraturasında ənənəvi Nəbi Rəsul fikrini öyrətmişdilər. Bunu bizlərə aşılamışdılar. Daha doğrusu sırmışdılar. Belə deyim, onların da haqqına girməyim. Onlar da bildikləri bu anlayışı bizə öyrətmişdilər. Mən də uzun illər bu məsələni səhv bilmişəm. Çünki mövzunu Qurandan öyrətmirdilər. Qurandan kənar vəhiy adlandırdıqları Müxtəlif rivayətlərlə yanlış peyğəmbər anlayışını öyrədirdilər. Bu günə kimi bizə öyrədilən həmin səf nə idi? Ya da məsələni ya da sualı belə ifadə edeyim, bu günümüzdə də ilahiyat oxuyan gənclərimizə səf öyrədilən bir peyğəmbər anlayışı var. Bəs yaxşı, bu səf öyrədilən anlayış nədir? Dostlar, deməli, bu səf anlayışa görə Nəbiyə də, Rəsulə də peyğəmbər deyilir. Amma bu ikisi arasında fərqi də belə özlərindən müəyyənləşdiriblər. Yəni bununla bağlı belə fikirlər deyirlər ki, yeni kitabla və yeni şəriətlə gələn şəxsə Rəsul, başqa peyğəmbərin şəriətinə bağlı olan və kitabla gəlməyən isə nəvi deyibdirlər. Dostlar, əslində bu indiyə qədər belə olub və qalib deyil. İndinin özündə də təəssüflər olsun ki, gənclərimizə bu cür öyrədirlər. Bu fikrə görə rəsulara kitab verilib, nəbilərə isə kitab verilməyib. Halbuca Quranda bu cür təsnifat yoxdur. Quranda bu cür sinifləndirməyə rast gəlmirik. Quranda nəbi və rəsul bu cür ayrılmır, bu cür fərqləndirilmir. Əksinə, Quranda Allah bütün nəbilərə kitab verildiyini xüsusi olaraq bildirir. Yəni mövcud nəbi və rəsul fərqi Qurana ziddidir. Mən indi istəyirəm ki, Quran ayələri ilə bunu bir-bir göstərəm. Məsələn, Bəqərə surəsinin istəyirəm ki, ilk 213-cü ayəsindən baxaq. Görək Rəbbimiz orada nə buyurur. Orta tərcümə belə deyir ki, ərəbcəsində kana nasu ummeten vahidatan fa basallahu nabiyina mubeshirin ve munzirina. Tərcüməsi belədir ki, insanlar deyir tək bir ümmət idi. Allah müjdə verən və bizimkilər düzdür bunu qorxudan deyir, munzirin xəbərdar eliyən nabilər göndərdi. Və anzala Onlarınla bir yerdə endirdi məhmul kitəb və bilhakk liyahkuma beyna nasi fima xtelafu fi və mxtalafa fi illə ləzina utuhu min bədi ma caəthuməl bayinat baghan beynhum fəhəda llahu ləzina əmənə ləmxtalafu fihi minə lhaqqi biizni vəllahu yahdi man yəşə ilə sıratim müstəqim dostlar burada deyir peyğəmbərlər göndərdi onlarla birlikdə haqq olan kitab nazil elədi İndi mən istəyirəm ki, burada ayədə görək ki, həqiqətən rəsulullar yox, burada nəbilər deyir. Baxın, nəbilər. Bir daha oxuyuram. Kənan nasu ummeten vahidatan fa basallahu nabiyin. Nəbilər deyir. İndi mən istəyirəm ki, bu surənin yenə 136-cı ayəsi var. Gəlin indi sizin gözünüz qabağında buna da baxaq. Dostlar, baxın, 136-cı ayə. Burada deyir ki, qulu Əmanə billahi və məə unzila əleynə və mə unzila əley İbrahimə və İsmayila və İsa və Yaqub vəl əsbət və mə utiya Musa və İsa və mə utiya nəbiyyun min rabbihim nəbiyyun min rabbihim. Lə nunfərriqu bayna ahadin minhum və nəhnu lehü muslimun. Baxın burada da bir neçə peyğəmbərin adları çəkilərək deyilir ki, nəbilərə verilənlərə də. Baxın burada da nəbilər söz deyir. Özdə Buradakı deyilənlərdə kimdir? Məsələn, İbrahim, İsmail, İshaq, Yaqub vəl-Asbat onun nəvələridir deyək və Mauta Musa, İsa və davam eləyir. Burada da nə birlər deyir. Baxın, bundan başqa Quranın 19-cu surəsi var, Məryəm surəsi. Bu da çox maraqlıdır. Məryəm surəsinin 30-cu ayəsində də bir istəyirəm sizlə bir yerdə nəzər salaq, Rad 13, Hicr nəhələ 16, Kehfdən sonra, bəli Kehf surəsi. Aha. Məryəm surəsinin 30-cu ayəsi. Baxın burada nə deyir? Qalə dedi: "İnni Abdullah, mən Allahın bəndəsiyəm. Ataniyəl kitab və cəlnə nəbiyn." Mənə kitab verdi və məni nəbi elədi. Yəni burada İsa peyğəmbərdən bəhs olunur. Burada da onun nəbi olmağından və kitab verilməyindən bəhs edir. Nəbi etdi deyir. Vəcəlnə nəbiyn. Nəbi təyin elədi. Dostar, bel həqiqətən Qurana baxanda görürük ki, bəhs elədiyim ayələr kitabın nəbilərə verildiyini də bildirir. Bizə indiyə kimi öyrədilənin tam əksini. Çünki bizə öyrədilmişdir ki, təkzə rəsulara kitab verilib. Nəbilər isə həmin kitablara tabe olanlardır. İndi mən istəyirəm sizə Quranın 6-cı surəsi olan Ənəm surəsinin 83-cü, 88-ci ayələrinə bir-bir baxaq. Baxın, burada və tilkə hudzətünə atayna hey İbrahim alə qəumühün nar fə və tərzət baxın burada dostlar İbrahim peyğəmbərin, İsaqın, Yaqubun, Nuhun, Davudun, Süleymanın, Əyyubun, sonra Yusifin, Musa'nın, Harunun, Zəkeriyənin, Yahyanın, İsmailin, İsanın, İlyasın, Əliyasənin, Yunusun, Lutun adı çəkilir. Yəni 18 peyğəmbərin adı çəkilir. Bunlar çəkiləndən sonra baxın çox maraqlıdır. 69-cu ayəsində deyir ki: "Ulaiqa ləzina ataynahumul ət kitab wal hikma van nubuwwa." Burada deyir ki, bunların kitab verilənlər olduğu, yəni nübuvvət olaraq bunlara həm nübuvvət, həm də kitab verilənlər olduğu bildirlər. Yəni biz bütün bunlardan başa düşürük ki, kitab verilməyən nəbi olmayıb. Kitab verilməyən nəbi olmayıb. Yəni bütün nəbilərə kitab verilib. Deməli bütün bunlardan aydın olur ki, indinin özündə də gənclərimizə öyrədilən nəbi və rəsul fərqi səhvdir. Ayələrdənsə açıq-aça görürük ki, kitab rəsulara deyil, bütün nəbilərə verilibmiş. Əslində bütün nəbilər həm də rəsuldur. Yəni kitab bütün nəbilərə verilibsə, deməli bütün rəsulara da verilib. Dostlar, bir az da dəqiq ifadə eləyim ki, əslində bütün nəbilər nəbi idilər bütün nəbilər nəbidlər rəsuldurlar. Yəni bütün nəbilər nəbi rəsuldurlar. Nəbi rəsul. Hədis surəsinin 25-ci ayəsində görək Rəbbimiz nə buyurur. Baxın, gəlin ona da bir yerdə baxaq. Laqad arsalna rusulena bilbaginati və anzalna me'umul kitab. Və onlarla deyir kitab endirdik. Vəl mizan liyaquma nas bilqist. Deyir ki, biz elçilərimizi aydın dəlillərlə göndərdik ki, və onlarla birlikdə deyir kitab və mizan da nazil elədik ki, insanlar qistər burada ədalətli olsunlar. Dostlar, haqqını haqqı bir-birindən ayırmağı bacaran dəyərli insanlar. Yeri gəldiyi üçün bir məsələni də qeyd eləyim ki, əslində bütün nəbilərə verilən kitab eyni kitabdır. Həmin kitab haqqında bəhs ediləndə baxın məhmul əliflə ilə gəlir el kitab. Kitab sözünün qarşısında mütləq elif lam var məyənnî artiklə gəlir. Dostlar bayaqdan danışdığım Bəqərə surəsinin 213-cü ayəsində də el kitab olduğuna şahid oluruq. Amma ayədə nəbi sözü cəm halında gəlib. Yəni nəbilər. Hədid surəsində də eyni ilə kitab sözü bir az əvvəl dediyim kimi elif lamla gəlir. Yəni müəyyənlik artikllər gəlir. Bunu təvfüd prinsipləri, sonra monoteizm əsasları Surət tək tanrı anlayışı ilə əlaqəli vəhk yollarla başa düşmək olar. Çünki hər nəbiyə verilən kitabın içində tövhid anlayışıyla yanaşı fərqli ayələrin, müxtəlif hadisələrin, qissələrin olması da mümkündür. Hər nəbiylə göndərilən kitabın əvvəlki nəbilərin başlarına gələn hadisələri, qissələri, həmin hadisələrdən alınacaq dərsləri, ibrətləri ehtiva etdiyini də lak nazar almalıyıq. Musa'ya göndərilən kitabda İsa peyğəmbərin başdan gələnlərdən bəhs edilməsini düşünməyimiz həqiqətən mümkün deyil. Eyni zamanda Məhəmməd peyğəmbərlə əlaqəli hadisələrdən danışılmasını da düşünməyimiz doğru bir yanaşma deyil. Ona görə də bir daha qeyd eləyim ki, bütün nəbilərə kitablar verilib, yəni bütün nəbilərə əslində kitab verilib, amma həmin kitabların Əsas prinsiplər ehtək tanrılıq, axirət anlayışları eyni olsa da, müəyyən fərqlərin olması da təbiidir. Məsələn sizə bir misal deyim. Quranın 87-ci surəsi var. Ələ surəsinin 18-ci ayəsində bir də 19-cu ayəsində bunu görə bilərik. Məsələn Ələ surəsində deyilir ki, həmin orda inna hazi lafi suhuful ula suhufi İbrahimə və Musa. Bu deyilənlər deyir, əvvəlki səhifələrdə də var idi. İbrahimin və Musa'nın səhifələrində də. Deməli dostlar, bütün nəbilərə kitablar verilib və onların həmin kitabları rəsul olaraq, yəni elçi kimi insanlara çatdırıblar. Yəni kitab verilməyən nəbi və rəsul yoxdur. Bəs indi gələk əsas məsələyə. Nəbi ilə rəsul arasındakı fərq nədir? Dini darların rəvayətlərindən yorulmusunuzsa, nağıllardan bezib haqqı axtarırsınızsa, İslamda nələrin olup olmadığını bilmək istəyirsinizsə, Elşad Mirinin İslamda varmı kitabı Göytdən düşmə olacaq. Əldə etmək üçün 012 408 08 88-ə zəng edin. 051 408 08 88 WhatsApp nömrəsinə yazın.